Salam əziz Bakı News TV-nin izləyiciləri, artıq biz sizinlə İslami Verilişlər adlı verilişimizin ikinci buraxılışını sizə təqdim edirik. Yenə də studiyada mən Vüqar Şahinoğlu və ilahiyyatçı Hacıatip İsmailovdur. Hacıatip müəllim, sizi bir daha xoş gördük verilişimizdə. Bu artıq bizim sizinlə ikinci verilişimizdir. Biz keçən dəfə qədər məsələlərinə qaldıq və istəyirdim ki, o qədər məsələsini biz davam etdirərdik bu mövzu üzrə. Buyurun. Tamamlayaq, başlayaraq mehriban və rəhimli olan Allahın adıyla ilk öncə sizi və tamaşaçılarımızı salamlayırıq. Bəli, keçən dəfə qeyd etdiyimiz mövzu həqiqətən də bir giriş olaraq tamaşaçılara ümumi bir məlumatıdır. Amma verilişimizin sonunda bu qənaata gəldik ki, qədər deyilən bir anlam var. Qədər deyilən bir anlam hər bir şeyin ölçüsü və həndəsi fiqurudur. Yaradılış aləmində elə bir şey yoxdur ki, öz belə deyim də, qanunu çərçivəsində hərəkət etsin. Bütün hər bir şeylər qanuna söykənir. Biz loru dildə deyə bilərik ki, yaradılış aləminin nizam, intizamı və yaxud da ki, onun belə deyim də, idarə olunması qanuna uyğun olduğuna görə həmin qanunun adını biz qoyuruq qədər. Tamam? Sonra bu qanunların, belə deyim də, bu qanunları ki, Allah Subhanahu və Teala qoyubsa, Allah bu qanunlar haqqında da hökm çıxardı. Yəni, sabit qoyub onu, o dəyişilməzdir. Baxın, Quran prizmasına görə, Quran baxışına görə qəzə o qədər bəzi olur şəri. Şəri nə deməkdir? Şəriət ümumiyyətlə qanun deməkdir də, qanun vericilik deməkdir. İndi bizim İslam dinimizdə belə bir ümumi bəhslər var ki, görəsən, şəriət qanunları zaman və məkana görə dəyişilə bilər, yoxsa yox. Aydındır. Biz deyirik ki, məsələn, misal gətirək də, primitiv bir misal gətirək. Bugün müsəlman ümməti şəriət nöqtəyi nəzərdən Allah bunlara bir orucluq deyilən bir hökum veribdir. Həmin hökumun adını Allah qoyur ki, qava. Mən hökum vermişəm, hər bir şey Allah hökum verir. Və yaxud da ki, digər bir hökumu başqa bir loru dildə desək, Allah deyir ki, mənim yazdığımdır. Mənim əmr etdiyimdir. Məsələn, Qurana gələndə, Kutibə aleykumus siyam. Kutibə nədir? Yazmışam sizə. Yəni, bəzən Allah öz hökmünü kətəbə sözü iləndir. Yazmışam sizə. Bəzən əmr edir ki, edin. Bəzən deyir ki, hökm vermişəm. Aydın oldu. Bunlar hamısı bizim Qur'an-ı Kerimin prinsipinə əsasən Allahın hökmünə aiddir. Allahın hökmü bəzən şəriət məsələlərindən bağlı olur. Bəzən Allahın hökmü cəmiyyətin idarə olunmasından bağlı olur. Bəzən Allahın hökmü ailə münasibətlərinin idarə olunması iləndir. Bəzən də Allahın hökmü yaradılış aləminin idarə olunması iləndir. Ona görə qəza bu mənadadırsa, hökm mənasındadırsa, hökm müxtəlif növlərə bölünə bilərsə, o zaman qədər də ona tabidir. Yəni, nizam üçün, yaşayış üçün, kainat üçün bir qəzası var, bir qədəri var. Ailə daxili üçün bir hökmü var, bir qədəri var. İnsanların bir-birinlə cəmiyyətdə davranması üçün bir qəza və qədəri var. Fərdi şəkildə də, insanın yaşayışı üçün fərdi şəkildə də bir ölçüsü var, bir belə deyim də qanunu var, bir də nə? O qanun üçün Allah hökm veribdir. Biz fərddən danışaq, sonra keçək cəmiyyətdən danışaq, sonra keçək, nə bilim, şəriyyətdən danışaq. Misal gətirdik. Allah mübarək Ramazan ayının 30 gününün oruç tutmasını hökm verib, sonra onun necə və nə cürlüyünü Allah neyini bizə bəyan edibdir. Amma bu növ qəza o qədərdə və yaxud da ki, bu növ hökmlərdə, bu növ Allahın verdiyi qərarda insan deyilən varlığın onun icrasında ixtiyar sahibidir yoxsa məcburdur? Biz deyirik ki, xeyr, məcburdur. Məcbur deyil, azaddır. Oruç tutanlar tutur. Tutmayanlar tutmur. Aydındır. Sual, nə üçün Allah bizdən bu oruç tutmağı istəyir? Artıq o keçir Allahın bizim üçün təkvini aləmdə qoyduğu bir dənə qəzaya görə, bir dənə qədərə görə. Yəni, nə deməkdir? Sən bu orucluğu tutmaqla, sən insan ola bilər ki, belə deyək də, hər insan özündə xəstəlik hiss etmədən həkimə getməz. Amma bütün insanlar öz daxili orqanizmdə gedən prosesdən xəbəri yoxdur. Amma Allah deyir ki, bu bir ay müddətində sən əgər yeyməkdən, içməkdən çəkinəcəksənsə, bu qida baxımındandır. Qida baxımından sənin daxilində, orqanizmdə elə bir dənə prosesləri baş verər. Çünki yaradan mənəm və mən də sənin nəyə ehtiyac olduğunu gözəl biləmsəm, mən bəzi şeyləri sənə
vacib edirəm. Amma sən onun detallarını bilmirsən, dərinliyini getmirsən, istəyirsən eləsən, istəyirsən eləməsən, nəticədə etsən də özünə faydadır, etməsən də özünə ziyandır. Yəni Allah bizdən burada heç bir şey ummur. Gəlirik Qurani-Kərimə, baxıb görürük ki, övlad ata münasibəti arasında Allah belə buyurur ki: "Və qəza rabbuka əllə təbudu illə iyyəh və bil valideyni ihsana." Rəbbin Qurani-Kərimdə hökm verir: sən ondan savayıb digərinə ibadət eləmə, bir də valideynlərinə yaxşılıq et. Və yaxud da ki, valideynlərinin hörmət və ehtiramını saxla. Və yaxud da ki, valideynlərinə uf demə. İndi siz bu məsələni hansı bir formada öz həyatınızda tətbiq edə bilərsinizsə, məsələn, bir çox insanlar Allahın qoyduğu bu ayəyə riayət eləmir. Valideynlərə qarşı hörmətsiz deyilir, elə insanlar var, valideynlərini küçələrə atır, elə insanlar var. Bu insan əgər bilsəydi ki, yaşasaydı bunu duyğu kimi, hiss kimi yaşasaydı ki, insanın insan kimi formalaşmasında, dünyaya gəlməsində valideynin hansı bir rolu var, valideynin hansı bir əziyyəti var, valideyn hansı bir dərəcədədir ki, Allah ona görə bunun əleyhinə çıxmağı bizdən Quranda istəmir. Və çıxan bir insanı nə adlandırır? Ağ validin. Bilirsiniz ki, validin üzünə ağ olmalı. Bilirsinizmi bunun cəmiyyətdə və yaxud da insanın özünə nə qədər səlbi təsirləri var, nə qədər mənfi təsirləri var? İnsan bunu dərk eləyə bilmir, bunu yaşaya bilmir. Mən hadisə gəlmişkən bilmədim, keçən vaxt bunun haqqında danışdıq, danışmağı deyir ki, Peyğəmbər sallallahu zamanında olubmuş. Yəni həqiqətən də bir çox ibrətamiz bir qistədir ki, biz bunu deyək. Çünki sırf bu məsələlər əqli məsələdir. Məqsədimizdə ilahi marifliydi, tərbiyələnməkdir. Mən bu hadisəni deyirəm və bunu bir çox xətiblərimiz də, belə deyim də, din soydaşlarımız da, alimlər də qeyd edib. Peyğəmbər sələbatullah bir gün Məkkədən, Mədinədə bir qəbristanlığın ətrafından keçəndə baxır, görür ki, qəbristanlıqdan bir qəbirdən uca səs gəlir. Təbii də Allah Peyğəmbərə elə bir qüdrət vermişdi ki, Peyğəmbər eşidə bilirdi, bizim kimi deyildi. Yəni Peyğəmbər, biz hər hansı bir qəbristanlığın yanında keçəndə biz onları ölü hesab edirik. Peyğəmbər hər hansı bir qəbristanlığın yanından çıxanda onların halını bilirdi. Allah çünki onu nəbi qərar verib, Peyğəmbər qərar verib. Baxır gör ki, həqiqətən də filan qəbrin birindən bir dənə əzab səsi gəlir. Mədinə əhlindən soruşur ki, bu qəbrin sahibi kimdir, bu qəbrin yiyəsi kimdir? Araşdırırlar Peyğəmbər sələbatullaha, buyururlar, deyirlər ki, ya Peyğəmbər, bu filan yerdə bir dənə qoca qarı qadın var, onun yeganə bir oğludur. Həzrəti Peyğəmbər gedir həmin o ananın yanına, ona üzün tutur ki, ya Əmətullah, ya Allahın bəndəsi, bu sənin övladındır da, orada dünyasını dəyişib qəbirdə yatan. Həmin xanım deyir ki, bəli. Peyğəmbər da ona anlatmır birinci məsələ nədir, çünki qadın da bilmir onun durumu orada nədir, heç kim bilmir, Peyğəmbər bunu bilir. Peyğəmbər soruşur ki, sən deyə bilərsəmi bu övladın hadisəsi nədir? Deyir ki, canım sənə fəd olsun, ya Rasulallah, mənim gözümün ağı qarası bir övladım vardı. Yəni, atası da, belə deyim də, dünyadan köçdü. Mən özüm tək bu uşağı uşaqlıqdan boya başa çatdırdım, böyütdüm, gətirdim, bir həddə çatdım, ondan əziyyət çəkdim, gecələri oyaq qaldım, gündüzləri ona yemək daşıdım. Bir həddə gəlib çatdı ki, indi o çörək sahibi oldu, o yemək sahibi oldu, ev sahibi oldu, ailə sahibi oldu. Amma sonda o məni sokaqlara, çöllərə atdı. Diqqət edirsiniz. Peyğəmbər sələvatullah bu anı, yəni anadan eşidən kimi başa düşdü ki, bunun qəbr içərisində olan o sədasının hissi bundan ibarətdir ki, ana qayıdır ki, mən övladımı əff etməmişəm, mən onu bağışlamamışam, mən ona çəkdiyim əziyyəti, zəhməti halal etməmişəm. Allahın Rəsulu deyir ki, mən dərk etdim. Dərk etdim ki, bu dəqiqə orada hansı proseslər gedir. Gəlir anasına deyir ki, mən səndən ricam budur, xahişim budur ki, sən bilirsənmi sənin övladın qəbirdə nə qədər əziyyət çəkir, əzab çəkir? Ana deyir ki, bilirəm, bilirəm ki, onun aqibəti yaxşı olmaz, amma onun mənə verdiyi əziyyətlər bağışlanmazdı deyə məni gecələr sokaqlarda, çöllərdə saxladığında mən onu bağışlamadım və Allah da onu bağışlamayacaq. Peyğəmbər anaya yalvarır. Çünki Allahın Peyğəmbərinin bir dənə gözəl xisləti vardır. O həm ölülərə, həm dirilərə Allahın rəhmət göndərmişdi. Onun qəlbi dözməzdir. Çünki hətta hədis ayə vardır ki, fəəmməl yetimə fələ təqhər. Ya Peyğəmbər, yetimlərə belə olsa sən nəvaziş göstərməsən, bu da yetimdir. Atasız olub,
anası bunu böyüdü. Peygamber salavatlı anasından rica edir ki, sən bunu bağışla, əff elə. Ana deyir ki, yo, bağışlamaram. Peygamber Allah'tan bir rica istir ki, ya Rabbəl aləmin, mənə ki o qəbirdəki övladın ahı naləsini eşitdirdin, onu bir anlıq anaya eşitdir. Gedir dua edir, namaz qılır, həmin o övladın qəbirdə olan ahı nalə səsi anasının qulağına gəlir, satır. Və anası bunu eşidəndən sonraki övladı orada əziyyət çəkir. Qaça-qaça gəlir Peyğəmbərin yanındır ki, ya Rasulallah, mən övladımı bağışladım. Baxın, ana, hətta alimlər deyirlər, deyirlər ki, ana ki övladına süd veribdi, o südündən övlada keçibdi, onun qanı, canı bərkibdirsə, orada bir rəhmət, mərhəmət hissi var. Mümkün deyil analar öz övladlarını bağışlamasınlar. Amma övlad nankor olanda, övlad pis olanda, onun həm dünyada həyatda müvəffəqiyyət olmayacaq. Baxın, adi primitiv bir şeydir. Allah Quranda buyurur ki, ataya, anaya uf demə və yaxud da ki, onların əleyhinə gedmə. Sən əgər dünyada yaxşı yaşayış yaşamaq istəyirsənsə, ömrün uzun olmağını istəyirsənsə, həyatda müvəffəqiyyət, nailiyyət əldə etmək istəyirsənsə, deməli, anan və atan üçün gözəl övlad olmağı bacarmırsansa, heç olmasa onların əleyhinə gedmə. Aydındır. Deməli, Allahın qoyduğu qanun budur. Hər kim ata-ananın əleyhinə gedəcəksə, o həyatda yaşayışı yaxşı olmaz. Onun rüzisi olmayacaq. Onun, nə bilim, bəlkə də ömrünə belə təsir qoyacaq. Bəlkə də onun ömrü püçə dönəcək. Yaxşı, biz deyək ki, ya Rabbəl aləmin, bu ədalətin eyni özüdür. Allahın qoyduğu qanunun çərçivəsində gələn... Düşünürəm ki, zəccər arasında belə insanlar da ola bilər. Bəli, ola bilər. Hər bir insan bundan ibrət, nəticə götürsün. Baxın, bugünkü gündə biz deyərdik ki, İslam dinimizin cəmiyyət arasında gözəl, nümunəvi və dəyərli bir belə deyim də, mövzuları o qədər önə çəkib ki, o insan həyatına təsir qoyur. Hətta bizim belə deyim də, Peyğəmbər sələvatullahdan gözəl, mükəmməl bir kəlam var. Deyir, əgərləri yer üzərində ağ birçək analar olmasaydı, ağ birçək atalar olmasaydı, onların duaları olmasaydı və yaxud da ki, onların öz övladları üçün, cəmiyyət üçün, xalq üçün duaları olmasaydı, insanlar yer üzərində günahdan başqa bir şey etmirlər. Aydındır. Yəni, hər birimiz günahkardır, xətakardır. Ola bilər ki, yer öz əhlini udar. Bəli, bu da Allahın qoyduğu qanunlardan biri budur ki, əgər yer üzərində, Quran bu ayədə, bir sıra ayələrdə bu məsələlərə yəni, toxunur. Niyə mən bunları deyirəm? Çünki bu iman deyilən bir şey sırf yəni, bir insanın ağlına batdı, batmadı məsələsi deyil. Və yaxud da ki, ağıl qəbul etdi, yoxsa etmədi. Bugün ağıllar elə şey təhlil etməkdə acizdirlər. Ağıllar bugün elə şeyləri izah etməkdə acizdirlər. Bugün əgərləri övladla validin arasında olan münasibət yaxşı olacaqsa, övladların öz validinə sayğı və qayğısı olacaqsa, o çox mükəmməl nəticə verəcək. Quran nə buyurur? Quran buyurur ki, biz mövzudan düzdür kənar çıxdıq, amma bu da bugün bizim həyatımızda, bizim gedişatımıza təsir qoyan amillərdən biridir. Sizə bu məsələn qeyd edilib mövzumuza qayda hazırlatmaq. Məsələlərimizdən biridir. Yəni, Allah Quran-ı Kəmdə buyurur ki, və bil validini ihsana. İhsan tam fərqlidir. Biri var, oturasan buradan, zəng eləyəsən evdəki ana, bak ki, ana mən yaxşıyam, sən necəsən? Bir də var, oturasan maşına gedəsən, ondan üzbəyüz oturub söhbət eləyəsən. Onunla bunun fərqi çoxdur. İndi əsuslar olsun ki, bu sosiallaşma bizi o qədər bir həddə gətirib çatdırıb ki, hətta bu bağlar... Biraz cəmiyyət arasında soyuqlaşma. Soyuqlaşma gedib. Nə var ki burada? Və yaxud da ki, bir şeyi hədiyə alıb göndərmək istəyirsə, o hədiyəni özün aparıb ona vermək. Ümumiyyətlə, baxın, bu ilahi qoyduğu qanundur. Təbiidir, mən deyərdim ki, bu qanunlar insan həyatına təsir qoyur. Bu qanunlar insan həyatının dəyişməsində və insandan söhbət gedir. Deməli, mən yaxşı yaşayış etməkdən ötürü müəyyən Allahın qoyduğu qanunlar var. Həmin qanunlar çərçivəsində getsəm, mənim gündəmimə, həyatıma, yaşayışıma təsir qoyacaq. Və həmin o qəza o qədər məsələlərindən biri budur ki, Allah Quranda buyurur ki, وَلَوْ أَنَّ أَحْلَ الْقُرَى آمَنُ Əgər bir məmləkət, bir yer, bir el, bir oba iman əhli olarsa, İman nə deməkdir? Onu da özümüzdə bəhs edəcək. İman əhli olarsa, mən öz bərəkətimi onların üzərinə yağdıraram. Mənim göydən də, yerdən də, hər bir yerdən də bərəkətim insanların üzərinə yağacaq. Bu, Allahın qoyduğu bir qanundur. Əgər sən bu qanundan uzaq qalacaqsansa, ona görə yaşayışın çətin ola bilər. Ona görə sənin gündəlik həyatında baş verəcək hadisələr. Baxın, əzizlərim, ölüm bugün niyə, belə deyək də, asanlaşıb? Və yaxud da ki, niyə sürətləşib? Və yaxud da ki, belə deyək də, indi bir çox yerlərdə deyilər ki, gənc insanların ölümü həddən artıq çoxalıbdır. Bütün bunların hamısının səbəbi o ilahi olan qanunların çərçivəsindən çıxmış bir qanun yaşadığımıza görə.
Allahın o cəmiyyət üçün, insanlar üçün, insanlıq üçün çəkdiyi həndəsi figurdan və həndəsi figurun üzərinə verdiyi hükümdən kənara çıxdıqlarına görə bu hadisələr bizim üzərimizdə gəlir, baş tutur. Məsələn, baxın, keçən dəfə də bu hadisələr baş verdi. Bu intihar məsələsində biz yenə də qayıdaq. Niyə görə? Çünki bu da bəziləri alın yazısı kimi qeyd edir. Bəziləri ki, talihində belə deyir, yox. O sualı gələcəyim mən. Bəli, siz bunu sən bugün Allaha necə nisbət verə bilərsən ki, Allah istədi ki, bu götsün özünü dağın başından atsın. Yəni bunun qədərin heç bir bağlantısı yoxdur. Heç bir bağlantısı yoxdur. Sən validin evin içərisində və yaxud da ki, sən belə deyim də, valideynivin öz övladına qarşı olduğu hər hansı bir təzyiqlə biz onu deyə bilmərik. Yəni indi belə deyim, ailə daxilində biz bilmirik. Bəli, orqanlar, amma ailə daxilində dinimiz bir dənə qanun qoyub. Bu qanun bundan ibarətdir ki, bir insanı istəmədiyi bir şeyə məcbur etmək olmaz. Olmaz. Məsələn, bir gənc qızın və yaxud da bir gənc oğlanın kiməsə məcburi bir şəkildə vermək dinimizdə yoxdur. Hətta şəriətimizdə belə bir şey var ki, ata vermək istəyir, qız razı olmasa icazəli deyil. Aydındır. Yaxşı, burada biz həmişə deyirik ki, şəriətimizdə belə bir qanun var. Azad müəllim, siz bunu qeyd edəmiyorsunuz. Bəzi gənc izləyicilərimiz var, onlar deyəcək ki, aha, biz valideyn icazəsi olmadan da artıq evlənə bilərik. Valideyn buna deyilmək, yəni belə bir düşüncə də yaranır. Çünki bizim müxtəlif düşüncəli insanlar valideyn uşağın məsləhəti üçün fikirləşməlidir. Valideyn fikirləşməlidir ki, bu həyata əgər uşaq quracaqsa, bəli, mən o zaman müdaxilə edə bilərəm ki, baxıb görəm ki, uşağın qurduğu həyat bunu uçurumə doğru apar. Ona görə şəriət hər iki tərəfli səlahiyyəti veribdir. Amma o, yenə deyirəm, şəriət nöqtəyi nəzərdən daha çox insanlar ailə daxilində olan mövzuları elə bir şəkildə təhlil etməlidirlər ki, bu nəticədə sonradan ay, mən belə etməsəydim, belə olmazdı anlamına gətirməsin. Bu da qanundur. Yəni, demək istədiyim budur ki, ailə daxili nizam, intizam da bir dənə qanundur. Bir dənə qədərdir. Əgər hər bir insan o qədəri aşacaqsa, hər bir insan o qoyulan ailə daxili nizamdan kənara çıxacaqsa, təbiidir, sonda ya intihardır, sonda ya nə bilim, çox böyük problemlər biz yaşayırıq. Ona görə mən deyərdim ki, qəza o qədər anlamı bundan ibarətdir ki, bir insan Allahın verdiyi hökmdən və Allahın qanun çərçivəsində insanlıq üçün, həyat üçün, yaşayış üçün tərtib etdiyi bir şeydən kənara çıxsan, qəza o qədərdir. Mən bir misal çəkib, bundan da bəlkə də sözümüzü burada bitirək, çünki bu alın yazısıdır, bütün bunların hamısında danışaram. Məsələn, bugün siz hər hansı bir meyvə ağacına qalxırsınız, fikriniz bundan ibarətdir ki, meyvədən hər hansı bir şey dərim, ya evimi aparım uşağım yesin, ya aparım satım hər hansı bir şeydə. Təbiidir, sən bu meyvə ağacına çıxmamışdan öncə ayağını hara qoyacağın, bir budağın üzərinə qoyacağını gələsən, nə edəsən? Baxasan, diqqət eləyəsən, araşdırasan. Bəli, mən kör-körana çıxıram ağaca, hansı yerə ayağım gəldi qoyuramsa, təbiidir, qanun çərçivəsində qoymuş bir şeydir. Ağacın bir budağı əgər 10 kilo yük daşımaq iqtidarındadırsa, sən ona 50 kiloluq bir yük daşısan, nə olacaq nəticədə? Qırılacaq və yerə düşəcəksən. Sən deməli, nizam intizama fikir verməlisən. Sən nizam intizamsız heç bir addım ata bilməzsən. Həyatında hər bir şey atacağın bir şey nizamı var. O nizamı, bəzən biz deyərik ki, müxtəlif hadisələrin baş verilməsində səbəb insan həmin o nizam intizamından qəfilsiz olur. Həmin o nizam intizamından, belə deyim də, unudulur. Unudur. Hacı mən, o bilməz, sual yarandı. Siz kiçik bir suala cavab verəndə, çox xahiş edirəm. Bəyək dediniz, kənar müdaxilələr insanın belə deyək, qədərinə təsir edirmi, taleyinə deyə təsir edirmi, kənar müdaxilələr? Biz onun kənar müdaxilə adlandırmayaq. Yəni Allahın insana verdiyi azad iradə əsasında. Biz belə deyək, biz deyək elə o kənar deyil, o daxili bir müdaxilədir. Baxın, elə bir sizə bir misal çəkim. Yəni bu təbiidir, Allaha bənzədilməz bir şeydir. Bu yerin, bu idarənin özünə görə nizam intizamı var. Tamam? Siz burada nizam intizamla hərəkət edirsiniz. Təbiidir. Hər hansı bir kənardan gələn insan buranın nizam intizamını pozmağa çalışırsa, burada aləm dəyəcək bir-birinə. Aydındır. Yəni, kənar müdaxilə dedikdə, o kənar dedikdə, o otaqdan kənardır. Amma yaradılışdan kənar deyil. Və yaxud da ki, bizdən çöldə olan bir adam, yəni dünyadan kənar deyil. Ona görə də biz bunu kənar müdaxilə qoymayaq. Belə deyək də, insan deyilən varlığın birinin digərinə qarşı olan nəyi? Əks addımları, əks müdaxilələr. Məsələn, misal çəkək də, oturmuşuq, danışırıq, söhbət edirik, hadisələr çox baş verir, yəni cəmiyyətimizdən İraq olsun. Burada bir qarşı durma yaranır, bir qarşı durma yaranandan sonra bir əsəb yaranır, bir əsəb yaranandan sonra biri götürür digərin başına bir şey çırpır, onu nə edir? Öldürür. Bu insan varlığın
Lap belə xəta demək, bilərəkdən deyək. İnsan deyilən varlığın öz çərçivəsindən çıxması nəticəsində baş verir. Allahın onun üçün qoyduğu çərçivədən kənar çıxır və bu hadisə baş verir. İndi adın qəzəb mi deyək mi, indi adın nə bilim çaşdı deyək mi, xəta elədi, fərq eləməz. Aydındır. Sən deməli Allah Subhanahu ve Taala'nın qoyduğu qanundan kənar çıxdın. Qoyduğu qanun nə idi? Öldürmək də, ölmək də, diriltmək də Allah məxsusdur. Aydındır. Sən isə bugün neyinə dön? Götürdün bir insanı neyinə dön? Öldürdün. Bu sənin səhvin ucubatından, sənin günahkarlığın ucubatından bu hadisə baş verdi. Təbii ki, hadisələr hər zaman insan deyilən fakt varsa, yaradılış aləmində hər hansı bir insan varsa, yəni biz belə deyək, biz bu dünyanı və yaxud bu qanunları insansız təsəvvür etməyək. Allah insana görə qanunları tənzimləyibdir. Biz bəzən insansız təsəvvür edəndə, sırf hamısını Allaha yükləyəndə, elə bilirik ki, hər şey Allah bu cür qoyubdur, mən də məcburam. Yox, sənin davranış üçün bu qaydalar qoyulubdur və sənin idarə olunması üçün bu proses yaradılıbdır. Sən nə zaman o prosesdən kənara çıxacaqsansa, orada qətil baş veriləcək. Sən nə zaman o prosesdən, belə deyim də, bir addım geri qalacaqsansa, hadisə tam öz əksini verəcək. Və yaxud da ki, nə zaman həddi və aşacaqsansa. Hazırda bir nümunə əsasında mən deyim, siz münasibətinizi bildirin, bu suala cavab verəcək. Məsələn, necə ki, zəngin bir insandır, varlı bir insandır. Və bu insan kifayət qədər varlı, zəngin bir insandır, həyata baxışı tam fərqlidir. Amma hansısa bir kiməsə güvənir, onunla deyək iş birliyi qurur. Və o iş birliyinin nəticəsində o deyək ki, güvəndiyi insan onun güvənini sarsıdır. Bütün onun var dövlətini, hər müflis olur insan. Bəli. Və səfil həyatı yaşamağa başlayır. Yəni bunu qədərə bağlamaq olar mı? Heç bir qədərə yox. Bunu ağlından düşüncə. Məsələn, mən deyim də, bugün bazar açmışam. Bu bazarda 5 ildir işləyirəm. Baxıram, görəm ki, mən gəlir əldə eləmirəm. Əksinə, nədir? İtirirəm. 6-cı il işləməyə dəyərmi? Yox. Ağıl sənə nə deyir? Bağla. İstiqamətini dəyiş. İstiqamətini dəyiş. Bağla. Bə. Yox, mən, yox, inşallah yaxşı olar, birazdan, bəzən şeytan da olur, bəzən də müəyyən uydurmalar var, bugün bizə veriblər ki, yox, bıraxaq bəlkə, qardaş, yox, Allah sənə ağıl veribdir. Əgər bir gündən ikinci bir günə keçid edəndə səndə əgər yaxşılığa doğru gedmirsə, bəli, bəzən ümumi vəziyyət durum dəyişilə bilər, necə ki, bizim qarşımıza korona bəlası gəldi. Bu korona bəlası biz dedikdə, əslən bu da insan deyilən bir varlığın yaratdığı bir virusun nəticəsindədir. Allah sadəcə bizə demək istəyir ki, siz hər zaman hazır olmalısınız. Siz hər zaman öz ehtiyatınızı tutmalısınız. Siz hər zaman bu cür baş vermiş hadisələrdə özünüzü ehtiyatsınız. Ona görə, yox, mən buna demərəm, bu mənim qədərimlə bağlı, mən müflis oldum. Allah sənə ağıl vermişdi. Allah sənə kimlə, necə və nə cür işləməklə bağlı ağıl vermişdi. Və işin prosesini sən cızmalısan. Biz bugün deyirik ki, ağıllı insanlar, düşüncəli insanlar, mütəfəkkir insanlar heç vaxt həyatda peşman olmurlar. Allah insana ağlı niyə verib? Ağlı yaşamaqdan ötürü verib. Bə? Yoxsa mənə ağıl verib, mən ağlımı həval eləmişəm birinə, onun ağlı ilə oturub dürürəmsə, onun ağlı mənə nəticədə nə verəcək? Xəsarət verəcək. Ona görə biz deyirik, deyirik, baxın, bunu mən tamaşaçılara buradan deyirəm, bu sözü məndən alsınlar və bunu yüksək. Yəni siz öz düşüncənizi heç vaxt tətil etməyin. Kiminsə sözü ilə oturub dürürəm. Bəli, sən məsləhət ala bilərsən, məşvərət ala bilərsən, amma öz düşüncən olmalıdır. Əgər biz bugün cəmiyyətdə özlərinə düşüncə və özünə təfəkkür vermiriksə, kimlərin düşüncə təfəkkürünə oturduğu zaman digərləri ondan sui-istifadə edir. Və bu təbiidir, bu hər zaman var. Mən bugün düşüncə ağımdan istifadə etmirəm, onun pulu vardı yəni. Mən ondan sui-istifadə edirəm, nəticədə gedirəm, nəyirəm, bankrot olurum və yaxud da bütün biznesimi dağıdıram. Səbəb nədir? Çünki sən müstəqil düşüncə və təfəkkür sahibi olduğu bir təqdirdə özünü həval eləməsən kiminsə üzərinə, o səni idarə edirsə nəticədə. Ağıllı insansa sənə ağıllı şəkildə idarə edir. Yox, ağıllı deyilsə. Belə deyək də, nəfsinə uyan insansa nəticədə bir də görəsən ki, 30 min, 40 min borc yaranıb sənin üçün ortada bir şey yoxdur. Bu da sənin Allahın sənə verdiyi ağılla və yaxud da ki, məntiqlə, düşüncə ilə hərəkət etməməyindir. Ona görə qəza o qədər Allahın bəşəriyyət üçün müəyyən etdiyi ölçülərdir. Həm yaradılış aləmində, həm insan üçün sən nə zaman o ölçüləri aşacaqsansa, o zaman əksinə məhkum olacaqsan. Təşəkkürlər, Hazrat müəllim. Hörmətli izləyicəmiz, bugünkü verilişimiz bu qədər. Bu arada verilişimizi bəyənməyi, fikirlərinizi bildirməyi ən əsası kanalımıza abunə olmayı unutmayın. Növbəti görüşlərə dək. Sağ olun.